Bakıda dəniz kənarı Milli Parkda dəhşətli anlar yaşanıb. Hamilə qadın özünü dənizə atıb. Qafqaz İnfo xəbər verir ki, hadisə ötən gün axşam saatlarında qeydə alınıb. Belə ki, dəniz kənarı Milli Parkda Ağstafa rayon sakini, 2002-ci il təvəllüdlü, yalnız soyadı açıqlanan Həsənbəyova intihar etmək üçün özünü dənizə atıb. Bu zaman 22 yaşlı qadın ərazidə olan polis əməkdaşları tərəfindən sudan çıxarılaraq xəstəxanaya yerləşdirilib. Qadının ailə münaqişəsi zəminində intihara cəhd etdiyi iddia olunur. Hazırda faktla bağlı araşdırma işlərinə başlanılıb. Baş vermiş faktı Daxili İşlər Nazirliyinin mətbuat xidməti də təsdiqləyib.